Amerika Birleşmiş Ştatları Hərbi Hava Qüvvələrinin Brigada Generalı Patrick Ryder hava şarının batmış qalıqlarının axtarışı ilə bağlı Cənubi Karolina sahillərində sualtı əməliyyatın başladığını bildirib. Dalğıcılar dronlardan və kəşfiyyat aparatlarından istifadə edərək şarın fragmentlerini tapdıqdan sonra onları səthə qaldıraraq ərazidə işləyirlər. Hərbiçiləri ilk növbədə şarın altına quraşdırılmış sensor blok maraqlandırır. Amerika Birleşmiş Ştatları Dövlət Katibi Antony Blinken, NATO'nun baş katibi Jens Stoltenberg'dan keçirdiği mətbuat konferansında Çin'in alyans karşısında koyduğu sistemli ve taktiki problemleri müzakirə etdiyini ve ülkesinin casus şara dair elde ettiği məlumatları paylaştığını bildirib. Şarla bağlı karşıdaki günlerde diyeceğimiz daha çok söz olacak. Her ötən saat daha çok məlumat alırıq. Bunun için kim məsuliyyət daşıyır? Çin. Hansı şəxslərin məsuliyyət daşıdığının veya olmayabileceğinin heç bir fərqi yoxdur. Fakt budur ki, Çin suverenliyimizi, ərazi bütövlüyümüzü və beynəlxalq hüququ pozaraq bu məsuliyyətsiz addım atıb. Jens Stoltenberg isə bildirib ki, Çin heç bir şəffaflıq olmadan öz hərbi qüvvələrini, o cümlədən nüvə silahlarını əsaslı şəkildə artırır. Birləşmiş Ştatlar üzərində Çin şarının olması bu ölkənin davranış modelini təsdiqləyir. Biz görürük ki, Çin son 2 ildə yeni hərbi imkanlar, o cümlədən müxtəlif növ müşahidə və kəşfiyyat platformalarına büyük sərmayə qoyub. Biz, həmçin Avropada, Çin kəşfiyyatının fəaliyyətinin artdığını görürük. Yenə fərqli platformalar, ya peyklərdən istifadə edirlər, ya da kiberdən. Amerika Birleşmiş Ştatları öz ərazisi üzərində vurulmuş şübhəli müşahidə şarının 5 qitəni əhatə edən daha geniş donanmanın bir hissəsi olduğuna inanır. Kəşfiyyat orqanları hesab edir ki, Çin ordusu bir neçə ildir ki, hava şarlarından istifadə edərək sahilyanı Hainan əyalətindən Yaponiya, Hindistan, Vietnam, Tayvan və Filippin kimi ölkələrin hərbi aktivləri haqqında da məlumat toplayıb. Çin tərəfi isə hava şarının casusluq məqsədi ilə istifadə edildiyini təksib edir və ondan xüsusi meteoroloji tədqiqatlar üçün istifadə olunduğunu bildirir. Bu arada Prezident Joe Biden hava şarına göre Washington'la Pekin arasında münasibetlerin pisleşmediğini bildirib. O qeyd edib ki, Washington Pekin'le rəqabət aparmağa hazırdı, lakin onunla münaqişəyə girməyəcək. Dilnavaz Məmmədova, Araz Əjdarov, Nuray Mustafa, ASTV Xəbər.